Müdafiə Nazirinin müvafiq əmri ilə yaradılmış səfərbərlikdən tərhis edilmiş şəxslərin qəbulu və müraciətlərinə baxılması üzrə komissiyanın fəaliyyəti davam edir. Silahlı qüvələrin təlim və tədris mərkəzində fəaliyyət göstərən komissiya tərəfindən 5 gün ərzində 1550 müraciətə baxılıb. Onların həll olunması üzrə müvafiq tədbirlər görülüb. Bu haqqda Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatə görə Füzuli rayonu ərazisində fəaliyyət göstərən komissiyanın səyyar qrupu tərəfindən isə bu günədək 193 müraciətə baxılıb. Onların həll olunması üzrə müvafiq tədbirlər görülüb. Qeyd edək ki, komissiya bazar günləri istisna olmaqla səhər saat 09:00-dan axşam saat 18:00-ədək fəaliyyət göstərir.